Bugün de gelmişim Araz'a. Göre Araz'ın ne tutabiləcəyik. Trenlerin baladan başka her şey tutmuşuq. Göre günlerim ne tutacaq Araz'dan. Araz'da da dəymədi, gedirik başka yere. O bilmirəm. Sensə spaga turduq heç olmaz. Heç burada spaga da tutabilmədik. Bu da bizim balığa getdiyimiz maşınımızdır. Mercedes Kalenwagen. Gəlmişik Şirxuda falan bir yer var orada yox. Havardır. Burada balıq tutmağa çalışıram. Hələ ki tutmamışam. Balığın dəyməyi. Tutduğumuz balıqlar. Günlerimde hem şaşırmış balığa gelirim. Şöyle bir dağ arası. Gelmiş şu bir tane bir yer var orası. Adam bilmiyorum harada. Burada da her şey balık yoktu. Burada da değmedi gelirim başka yere. Şurada hara değecek. Tabi yerimizde. Şuraya burada ne kadar çok. Yüce saat 6'ya işte bir tane. Kaf tutmuşam yaxşı yarım gol. Görsədəcəm videonun axırında. Saat 6-dır. Balıq yoxdur. Dəymir. Artıq gün batır. Bu da mənim bugünkü tutduğum balıq. Yüzücü qışıq gedirik evə. Bugün bir qədər. Qaydırıq evə minlərim. Sarıq tapaq. Yenə gedirik. Gelmiş yola sayın yok. Hala ki balık yoktu. Arazı değmez, tam bilmedi, gidiyor başka yere. Görün ağır. Tamam. Tabi yerimizdi bu da. Xeyir uğurlu olsun, görün buradan ağır, çıxarabiləcəyik bir balık. Orada da değmedi, burada bir ayrı yerdi ki. Burada burada ne var deyəcək. Birinin tutduğum balığa bir tane fikir veririm. Hava qaralır. Hava qaralır ki gedirik evə ki bir gün də heç sat. Balığı malığı yoxdur. Bu gün də həmşət kimi gedirik. Oramızdan bir gün axırız. Yeni yerimizdir, indi gəlmişik. Xeyir uğurlu olsun, görən ağara çox. Buradan konkret tuta bilmədim. Gedirəm başqa yerə, yerimi dəyişirəm. Gedirəm başqa yerə. Təzə yerimiz və ilk balığımız. Xeyir uğurlu olsun. Saat 5-dir. 3 dənə balıq tutmuşam. Bugün dəymir. Zəifsiz nəsəcə. Qonağımız var da. Bu da tısbağa. Tısbağadan tutam, dənə təki balası. Hava yavaş yavaş qaralır, yığışırıq. Bugünkü tutduğum balıqlar. Bugünlük də bu qədər. Qaydırıq evə, sabah da bazar günündür. Sabah da mənim iş günündür. Bir həftə işləyəm. Təki balığa gələ bilməyəcəm. Bir də bir həftədən sonra görüşəcəyik inşallah. Balıq o yetdi bir həftədən sonra. Salam dostlar, bir gün də balığa gedirik. İnşallah bir günlərin balıqla qaytarıq. Allahın köməli ilə. Təzə yerimizdir bax bura. İndi gəldim ki, bir dənə şey tutmuşam karp. Yüzün axına göstereceğim. Burada değmedi, gidiyor başka yere. Yürüyor hala gidiyor. Bu da tezə yerimizdi. İndi gəlmiş uyu. Xeyir uğurlu olsun. Cürü. Bura değəcək. Bura lüt qol. Burada da değdi 5-6 tane boblu tuttum. Gidiyor indi başka yere. Yürüyor hala gidiyor. Burada keçən səhər gəldiyimiz yerdə o kaf tutmuşdum yarım qol. Gəlmişində oturmuşum orada. Bağ turu. Yönə qaracaq. Gün batır 5-6 dənə bobul tutmuşum buradan da. Bu gün tutduğum balıqlar. Gün batır yığışıb gedirik. Bu günlük də bu qədər. 7 dənə balıq tutdum günlərim.